Bu maska ilə quru dərili xanımlar yumşaq dəriyə sahib olacaqlar. Bunun üçün bizə düyü unu lazımdır. Bir xörək qaşığı düyü ununu bir qaba tökürük və üzərinə bir xörək qaşığı qaymaq tökürük. Qarışdırırıq. Qarışdırdıqdan sonra isə üzərinə bir çay qaşığı gliserin və hərəsindən 3 damcı olmaqla A və Y vitaminləri əlavə edirik. Bunları tam yaxşı qarışdırdıqdan sonra təmizlənmiş üz dərisinə tətbiq edə bilərsiniz. Bu maskaların faydaları ondan ibarətdir ki, üzü yaxşı ağardır və hamarlaşdırır, cavanlaşdırır və yaşla bağlı dəyişikliklərlə mübarizə aparır. Dərini nəmləndirir və qidalandırır, tonunu yaxşılaşdırır, iltihabı aradan qaldırır və üzdəki məsamələri təmizləyir. Ondan başqa həm də dərini sakitləşdirir. Zəif və yumşaq şəkildə ölü dəri hüceyrələrini çıxarır, dərini çox yumşaq və elastik edir. Bu maskanı həftədə 2 dəfə təmizlənmiş üz dərisinə 20 dəqiqə olmaqla tətbiq edə bilərsiniz. Və maskadan sonra üzünüzə nəmləndirici çəkməyi unutmayın.